Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Novruz Qartalla vidə mərasimi keçirilib. Uzun sürən xəstəlikdən sonra ötən gün axşam saatlarında vəfat etmiş aktyor Gəncədə İmamzada qəbristanlığında dəfn olunub. Mərhumun dəfnində yaxınları, sənət yoldaşları, gənc ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Qeyd edək ki, Novruz Qartal 2021-ci il noyabrın 23-də Azərbaycan Respublikası Səhiyyə Nazirliyi Milli Onkologiya Mərkəzində əməliyyat olunmuşdu. Allah rəhmət eləsin. Amin.